Bakı Dövlət Universitetinin müəllimi professor Nəsiman Yaqublu Cəbrayıl rayonu ərazisində yol qəzasında ölüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan bildirilib ki, bu gün saat 19 radələrində Cəbrayıl rayonu ərazisində sürücü Nəsiman Yaqublu Nissan markalı avtomobillə hərəkətdə olan zaman idarə etməni itirərək maşını yol kənarına aşırıb. Nəsiman Yaqublu müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya çatdırılıb. Tibbi müdaxilələrə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Məlumata görə deputatlığa namizəd Nəsiman Yaqublu Zəngilanda seçicilərlə görüşdən qayıdırmış. Faktla bağlı araşdırma aparılır.